Assalamu alaikum, bu ajratki barlıq uyğur qarindaşlar. Bugün bu videonu işləşkə asas maqsadım olsa, Jimbo'ninki başlayan şu qovalıq beriş hərəkətininki 3-cü aylıq qadam qoyğanlıq üçün atap işlənən bu qovalıq videosu budur. Bu videonu uyğur tilində sözləşməyə toğru gördüm. Hazırgıça asaslığı ingiliscə qovalıq beribdi mən. Uyğurç qovalıq beriş arqılıq çətaldiki Tehi guvalıqqa video guvalıq videosu işləşkə qədəm amğan ənsirəvatqan bar kişilərinki dadlılalda özünün guvalıq videolarını vətəndiki şu qeyrindaşlar üçün videoluq guvalıq berişinə muyumluğunu tutuş üçün uyğurç guvalıq berişini doğru gödüm. Yəni bu guvalıq uyğurç bulamdı və başqa tılı bulamdı. Mini bir guvalıq bu pisaqlanır üçün guvalıq beriş ərkətənin muyumluğunu həmimiz fıxışımız gərək. Mənim dadam vətəndəki milyonluğun uyğurlarına oxşayış izdirəksiz oldu, yuhayıb oldu. Mənim dadamdinki fükürünü 20 ay dünyayı alamadı mən. Mən bilinəm fəqət bir fükür dadamdinki ötkən jili, yəni 2018-ci ili jil 5-i da tutulik etkən peti, ya ki tərbiləş lagri, ya ki türmə qatarlıqmışı ceza uğurlarına ev ətilib, şunlu yağı qayıb boğalıqından mən onun başqa uçurlarını bilməyim mən. Dadamdın ki, dadam azdır 70 yaş, salamətlik əhvali əqiqətən yaxşı əməz. Şu xil əhvalda dadamdın ki, hayatının ki, oxul qeyn qıstaq həm bu türmə və lagır uğurlarının ki, naçal şəraiti də qayıs xil əhvalda gəlgin bilməkəşkə, mən dadamdın ki, hayatının əsrəb türmən, Dadam hayat mı, ya ki kaza hükümeti mi, bu hakikaten hiç kanda fıçırım yok. Dadamın bu tutulga vakasını dünyaya alt çıkıtır iştim. Şununla birge bu davada fakat bir şahsını kutuldurup çıkışına mümkün emesini bu davanın ki bir bütün millet için mühim iş gelgini his kılgan bu aşka. Dadamın ona davasını kılışıp bilen birge Uyğurlarının ki davasını mı medyalarda, xəbərlərdə ətraflı düşündürüşə tirişib gəldim. Şunla birgə həmanla bilgəndək Şincan Mədəniyyəti jurnali biz ən süyüb oxuyan jurnal mənim dadam şu jurnalın ki baş müəllifi olub 30 ildə xizmət qılan şu jurnal üçün dadamın ki 40 yıllık xizmət tarixində asaslıq xizməti uyğur mədəniyyətiyə münasibət bulub. Şincan Mədəniyyət Jurnalı işləyən 30 yıl yaxın xizməti də xalqımızə öz mədəniyyətimizi, tariximizi öyrətmək üçün iş məsələlərini qaldırıb getgən. Şun üçün bizə nisbətən ən mühim olan nəsələrin birisi bir millətinki mövcudluğu üçün o millətin mədəniyyəti nəyətə mühim olurdu. Şunu bizdə yoxdışlarda Uyğur xəlqinin ki, 40-cılığı, bu mədəni 40-cılıq, həm cismani 40-cılıq boyunca bütün millət, həm mədəniyyət yoxamadını. Şunu mən dadamdın ki, bu üçməz xizmətlərinin ki, yoxdış nişanına aylanan Uyğur mədəniyyətimizin mühimliğini tunub yetkən bu aşqa, bu işini xəlqarağa Uyğurlar qandaq mədəni 40-cılıq uçuravadını, Həm millət qandaq sürətdə yox avadıdır. Bu işin közdə alışqa, həm dünyaya bu şəqqədə çəncə iki qışqı tırışdım, maqalanı yazdım. Nurgun xəbərlədə öz söz fikirlərimini, analizlərimini təqdim qıldım. Həm yaxında bizdənki mədəni 40-cılıqda ən roşan iş badisi boğan Uyğur İslam mədəniyyəti qarşı boğan bizdən məscid, qalqan dini sorunlarının ki, zor küləmdə çıxılqalıqı, həm buzğunçılıq uçurqalıqını mükəmməl toluq qıqan bir dokulat təyərləb, bunu Amerika hükümeti həm qalqırarıq çox medialəgə təqdim qıldıq. Bu şəhsasda, bu hazır Nurgun xəbərlə, həm Nurgun uyğurlarqı münasibətlik yeni çəncələb, Peyda bu hazır, bu Uyğurlarının mədəni 40-cılığı
hem dinni yoqtish, Xitoyning dinni yoqtish siyosati qatorliq bu hodisalar asoslik chog' medialarning kun tartibida bo'ladi. Qo'limizdan kelgancha xizmatlarni qilishimiz kerak. Men biladigan nurg'un uyg'urlar bo'libmi vatanda ota-onasi tutilib ketgan yosh uyg'urlarimiz nuqul ota-onasi olam davosini qilish emas shular birga xalqining davosini qilib kelyotdi. Men shu mush fursatda men bilan o'xshash holda uyg'urlar uchun o'zining qo'ldan kelgancha ish qilayotgan o'zining oilasiningki beshig'i kelgan mushu kulbat kunni da özünü taşlıb etmək uyğurlar üçün xidmət qilishqa həm öz uyğurlar üçün xidmət qilish arqılı özgə ailəsiga texmo zor bismlan elib kelishni bilsimi toxtumay xalq üçün xidmət qoyatqan şu uyğur yaşlığa öz rəhmətimni həm bulağı bolğan hörmətimni bildirmə qalğan həm uyğur qeyrəndaşlarımızğa bu bununki biz hazır beşimizi kevatkan bu kündün ki bir kıtımlıkla ütkütüden hadise edip oylamazdık ne? Bunun ki Uyghurlarının ki takdirini belgeleydiğen en ahırkı bir kıtımlık fırsatı geligini bizden gayip bu kütüşümüz bu şalınıp bir şallangan millet öz medeniyetini hem nüfusunu saklap kalamgan taşkı küşünün zerbisi de g'oyib bo'lib ketgan millat bo'lish yoki bo'lmasa o'zining taqdirini o'zi belgilaydigan fursat ega bo'ladigan o'zi saqlab qola oladigan millat bo'lish qatorli ikki xil taqdirga bevosita yo'liqqan millat bo'layotganligimizni bu vaqtniki nihoyatda jiddiy ham har bir uyg'ur tunib yeyishga tegishli har bir uyg'ur o'zining majburiyatini biladigan majburiyati asosida qo'ldan kelgan hamma xizmatlarni qiladigan vaqt ekanligini bildirish. Qo'limizning qanchalik xizmat kelsa, qo'limizda qanday qil sharoit bo'lsa, shuni hozir qilishimiz kerak. Har qanday kasb, har qanday sohadagi kishilar uyg'urlarningki hozirgi ichilish ahvolini dunyoga oltishga xizmat qila oladi. Meningki kasbim axborotchilik yoki Müşindak siyaset ya ki aktivistle hizmet bu muhane ezeldin. Gerçi ben bu hizmetle bile münasesiz bulsam bu Uygurların takdirine köngül bölüp kevatkan bir kişi hem Uygur medeniyeti tarihini çüşengen bir kişi bu ispitim bilen bu aktivistle hizmetini kulumdan kilişçe yukur sipette tamamlaşka tırışıp geldim. Özellikle hizmetteki alaylıgım bu içe bunu öz kesbimi yıkıldaştırıp işle şarkılıp ünüm kazandım. Barlık Uygur kıyırındaşlar bulup çatıldı ki şu Ali Mağriplarda terbiyelengen iktidarlık, sapalık Uygur kıyırındaşlarımızın ki bu hizmetin yukur süpettik işleriyle ilgili hepimiz işimiz. Çünkü bizden bu halkını kutuldurduğun bu hizmetimizde bu yüksek mesuliyetke Nurgun kıyırındaşlarını kilişini, bu hizmetini, vaziflerini kuluğa ilip vatandaki şu mezlum halkımızını hem yokaş gırdağı bir atkan bu şu medeniyetimizini saklap kılış için hemimiz kolunu kol tutuşup mörün mörün tırıp kureş kılışımız gerektiğini halkımıza yemir kıtıp asker dışına ümit kıldım. Bizden Uyghurlarının birden bir ümidi çataldı ki bizi yokşaş Uyghurlar. Bizim vatandaki bütün Uyghur'un avazı bulalaydıgan birden bir kişiler biz. Şu için biz bu Uyghur'un kutulduruş yüksek mesuliyetine, mesuliyeti bizden zimimizde yüklengen. Şu an hepimiz özümüzün mesuliyetimizi bilişimiz gerek. Kıyırındaşlar gayret bulaylı. Biz haman özümüzden vatandaki şu aziz halkımız, kıyırındaşlarımız, tukallarımız, atağalarımız ile çokum cem bulalayımız, körüşelayımız. Öz medeniyetimizi koğdap kalalayımız, özümüzün tüpırkını kaydırıp alalayımız. Olsa hemimiz...